Bugün bir grup insanla şəhərdə görüşdüm. Hamısının xahişi oldu ki, razı müəllim deyin, quru sərhədləri niyə açılmır? Açığı mən bugünə qədər əsaslandırırdım ki, pandemiya var, antiterror əməliyyatı keçiriləcək, Rusiya-Ukrayna müharibəsi var və s. Müxtəlif vasitələrlə bunu əsaslandırmağa çalışırdıq və deyirdik ki, yəqin ki, gələn dəfə açılar və artıq doğrudan da indi insanlara, vətəndaşlara deməyə sözümüz də yoxdur. Yəni, nə ilə əsaslandıraq, onlara nə cavab verək, buna da cavabımız yoxdur. Çünki özümüz də bilmirik. Amma bildiyim bir həqiqət var ki, quru sərhədlərinin bağlı qalması vətəndaşlarımızın həyatı üçün çətinliklər yaradır. Sosial vəziyyətlərini çətinləşdirir. Çünki quru sərhədlərindən keçməklə yüz minlərlə ailə kiçik bizneslə məşğul olaraq ailələrini dolandırırdı. Qohum-əqrabalarının yanına gedirdilər, insanları qonaq qəbul edirdilər, Azərbaycana yüz minlərlə turist gəlirdi. Yüz minlərlə gələn turistlər bir 10 minlərlə iş yeri yaradırdı. Yəni, istənilən halda bu Azərbaycanın iqtisadiyyatına, insanlarımızın sosial həyatına müsbət təsir göstərirdi. İndi insanlarımız quru sərhədlərindən keçməkdə məhrum olublar, həm kiçik biznesləri dayanıb, sosial həyatları ağırlaşıb, daha da kasıblaşıblar, Azərbaycanın iqtisadiyyatı ziyan görür, turizmə ciddi ziyan dəyib, vətəndaşlarımız quru sərhədlərindən istifadə etməklə daha ucuz qiymətə başqa ölkələrə gidib gələ bilmirlər. Yəni, bugün bizim Ermənistanla sərhəddimiz bağlıdır. Digər ölkələrlə də sərhəddimiz bağlıdır. Ona görə də mənə belə gəlir ki, quru sərhədlərinin açılması ilə bağlı təcili olaraq tədbir görmək lazımdır. Təbii ki, yəqin ki, hökumətin də bunu açmamaqda müəyyən bir əsasları var, müəyyən bir səbəb var. Olmaz ki, səbəbsiz bu bağlı qalsın. Mən bunu başa düşürəm. Amma mənə belə gəlir ki, bu bağlı qalmanın və açılmanın müsbət və mənfi cəhətləri düzgün hesablanmır. Əgər bunun bir çətinlikləri varsa, bunun bir üstünlükləri də var. Və məncə, quru sərhədlərinin açılmasının üstünlükləri, müsbət cəhətləri daha çoxdur, deyən ki, onun bağlı qalması. Onun üçün də tez bir zamanda quru sərhədlərinin açılması üçün çağırış edirəm.